Biz 011-i, Qaz 24-ü, 06-nı 40 ildir sürən adamlarıq. Elədir. Və bunu nəyə görə sürürük? Özümüz söküb yığa bilirik, sadədir və ehtiyat hissəsi ucuzdur. Deməli, mənə nə lazımdır? Yenilənən dünyada uzun müddətli sabit bir marka. Bax, primitiv bir şey. Azərbaycanda taksi söhbəti çıxdı, düzdür? Bəli. Taksidə Azərbaycan, məsəl üçün, elə çox yaxın olduğumuz, köhnədən də bir yerdə olduğumuz, niyə Rusiyaya baxmadı ki? Nədir Rusiyada? Kia, Hyundai, sizin sürdüyünüz maşınlar. Bəli. Volkswagen, Polo və Skoda Octavia. Yəni bunlar ikisi eynidir, bu ikisi eynidir. Yəni bir oturuşmuş Kia və Hyundai oturdular və Volkswagen qrupu oturdular. Təbii ki, VAZ hər bir ölkənin lokal istehsalı ayrı. O VAZ hər şey olmalıdır. Niyə biz birdən-birə özümüzü oxşada bilmədik qonşularımıza? Bari gedib zapsasa da alıb gətirərdik də.